Abdullah ibn Mes'ud radıyallahu anh'unun güzel vəsiyyəti və tövsiyəsi var bu ümmətə. Abdullah ibn Mes'ud radıyallahu anh'u deyir ki, لا تكونن إمّعة إمّعة olmayın heç bir vaxt. Soruşurlar tələbələri ki, ey Muhammed s.ə.v-in sahabəsi, tələbəsi, إمّعة nə deməkdir? Deyir, إمّعة o deməkdir ki, bir adam desin ki, insanlar hara? Mən də ora. Yəni, hidayətdədirlərsə hidayətə, zəlalətdədirlərsə zəlalətə. Bir kişinin bu sözü deməsi ki, cəmaat hara? Mən də ora. Bu, İslam dinində qadağan olan şeylərdəndir. Kişinin bir mövqeyi olmalıdır. Qabağında getdiyi bəlli bir yolu olmalıdır. Bu, həyatda bir hədəfi olmalıdır. Hidayətin arxasında olmalıdır. Ədalətin yanında olmalıdır. Dürüstlüyün tərəfində olmalıdır. Müsəlman